Bakının yaxınlığında yerləşən bir kənddir. Buranın qeyrətli və mömin əhalisi kəndin mərkəzində olan Cümə məscidində dini ayinləri yerinə yetirirlər. Bu məscidin minarəsinin üzərindən Maşdağıya baxanda bir-birinə yaxın köhnə evlər olan müxtəlif məhəllələri görmək olar. Bu evlərin hər biri bu kəndin keçmişi haqda bizə xəbər verir. Maşdağı kəndində 8 məhəllə var. Bu 8 məhəllədən də biri elə Seyidlər məhəlləsidir. Seyidlərin burada olması elə bizim bu Maşdağı kəndinin necə ki Həzrəti Rəsul Əkrəm buyurub ki, sadata hörmət eləyin mənə görə və cəmaətimiz də Maşdağı cəmaatı da sadata elə bir hörmət bəsləyir ki, kənnə Həzrəti Rəsul Əkrəmin öz ailəsi kimi onlara hörmət bəsləyiblər. Bu kəndin yüksək məqamlı seyidlərinə və alimlərinə həmişə ehtiramla, hörmətlə yanaşılıb. Hətta onların vəfatından sonra da məzarları, ziyarətgah və insanların ruhu sakitlik tapdığı, dua etdiyi bir məkana çevrilib. Aqil Baba ziyarətgahı və qəbristanlığı bu pak insanların bir çoxunun dəfn olunduğu məkandır. Bunların içərisində Allahın Rəsulunun pak sülaləsinin bir nümayəndəsi, Ayətullah Mir Əbdülqəni də dəfn olunub. Bizim seyidcadəmiz İranda arxivdə saxlanılır. Yəni bizim seyidcadəmizi başdan başlasaq, Əli əleyhissalam, onun oğlu İmam Həsən əleyhissalam, onun oğlu İmam Hüseyn əleyhissalam, onun oğlu İmam Zeynalabdin əleyhissalam, İmam Baqir əleyhissalam, İmam Cəfər Sadiq əleyhissalam və onun oğlu Məhəmməd Dibac bizim ulu babamız sayılır. Məhəmməd Dibacdan Ağıl babanın bura gələn atası Seyid Mir Raid ağaya qədər 15-12 adam var. Onları biz bu dəqiqə dilimizdə deyə bilmirik. Və yəni məlumatımız o qədər güclü deyil. Amma İranda saxlanılan şəcərə orada hamısı yazılıb. Ayətullah Mir Əbdülqəni ilk dərslərini, Quran qiraətini və digər kitabları bu kəndin ustadlarından, alimlərindən, bəzi dərsləri isə o dövrün böyük alimlərindən biri sayılan öz atası Ağa Seyid Yusifdən öyrənmişdi. Bu dərsləri öyrəndikdən sonra o, 1863-cü ildə atasının tövsiyəsi ilə Nəcəful Əşrəfə yola düşür ki, ilahinin elm mədəni olan Əmir Əl-Möminin şəhərində ilmi biliklərə yiyələnsin. Hələ öz zamanında ikən, Məlbulqan ağa ki, İraqda Nəcəf şəhərində dərs verdi, fəlsəfədən, başqa-başqa elmlərdən. Yəni, bizim dövrün alimləri Mir Əbülqəni ağanı o zaman İsfahan ağadan sual edirlər. İsfahan ağa rəhməti eşitdiyimizi öyrədir ki, Mir Əbülqəni ağa Nəcəf şəhərindən köçəndə dedi ki, fəlsəfə elmi Nəcəfdən köçdü getdi. Mir Əbülqəni ağa Nəcəful Əşrəfdə oradakı böyük, adlı sanlı alimlərin şagirdləri içərisində o cümlədən Ağa Seyid Əbülhəsən İsfahani, Seyid Hüseyn Kuh Kəməri, Mirzə Muhammed Həsən Şirazi, Mirzə Həbib Rəşdi və Molla Muhammed Fazil İravaninin huzurunda 24 ildən artıq təhsil aldıqdan sonra yüksək elmi mənəvi dərəcələrə nail olur. Əbülxasim Xoyinin tələbəsi olub özü. Yəni, bu dövrün alimləri Nəcəfdə gedib tək din elmləri öyrənmirdilər. Nəcəfdə bütün riyazi elmlər, hətta o ali cəbrə qədər öyrənirdilər. Yəni, o dövrdə Nəcəf böyük hövzə idi. Oradan çıxan adamlar eyni zamanda dilşünas çıxırdılar, həkim təbibnamələr çıxırdılar, münəccim, yəni nücum elmlərini bilirdilər. Ağanın elmi dərəcəsini yoxlasaq, yəni o barədə o səhətdən danışsaq, ağanın elmi çox yüksək dərəcədə olub. Nəcəf ilə Şirəfdə
Necəf Fövzəsinin böyük alimlərindən dərs alıb və hətta dərs oxuya-oxuya ona özündən kiçiklərə dərs deməyə icazə veriblər. Elmi tez qavradığına görə, bir neçə dil bildiyinə görə, bütün bu əlamətləri görə ağa hər yerdə onu xoşlayıblar, hər yerdə onun məsləhətinə qulaq asıblar. Elə cavan yaşından onu aqsaqqal biliblər. Necə ki, elə bizim kətdə. O, Nəcəful Əşrəfdə təhsil aldığı müddətdə bir neçə ildə Bağdada və Samirəyə gedir. O, bu şəhərlərdə olan ustadların elmindən bəhrələnir. O, 1863-87-ci illərdə İraqda qalmışdı və İraqda təhsil ilə məşğul idi. Və o, təqribən 1800-ci illərin axırlarında Maştağa kəndinə təşrif buyurub gətirmişdi. Ayətullah Mir Əbdülqəni bir neçə il təhsil alıb, elmi biliklərə yələndikdən sonra öz vətəninə, Maştağıya geri qayıdır və dini fəaliyyəti ilə məşğul olub, möcüzələr edib, dini tədris və təbliğ eləmək ilə məşğul olur. O, 1897-ci ildə Maştağada Cümə Məscidi adlı böyük bir məscid tikdirməyə qərar alır. Bu məscid onun səyləri və Maştağanın mömin, dindar əhalisinin köməyi nəticəsində inşa olunur. Hər gün səhər gəlirəm, otağa daxil oluram. Otağımın qapısında Ağa Mirqayni ağanın rəsmi var qapıda. Bəs onu deyirəm ki, ağa, Allah səni rəhmət eləsin ki, sən bu məscidi tikmisən. 100 il bundan qabaq o ağa, Mirqayni ağa bu məscidi tezədən tikib. Yəni, burada bir kiçik məscid olub, deyirlər, 4 sütunlu olub, necə bir kiçik məscid olub. Bu ağa onu, yəni ki, zəlzələ, neçinci böyük zəlzələ, o zəlzələdə zəfər tapıb, ağa o məscidi söküb, yenisini bu məscidi yerdən tikdirib. Sonra minare tikdirib 27 metrə hündürlüyündə bu məsciddə. Sovet hükuməti gələndə söküblər. Minarəni söküblər, sonra bu günbəzini söküblər. İstəyiblər məsciddə söksünlər. Bizim tarix müəllimimiz vardı, Teymur. Onun dediyinə görə deyib ki, nə üçün sökürsün, komünist olubular. Nə üçün, bunu sıxlad eləyin. Baxıb buranı uşaq baxçası eləyirlər. Amma günbəzi ilə minarəni sökürlər. Bu əzəmətli məscidin bir hissəsi Stalin hökumətinin və kommunist rejiminin amansız təzyiqlər göstərdiyi bir dövrdə dağıdılmışdı. Məscidin digər hissəsi isə uşaq evi kimi istifadəyə verilmişdi. Ağadan bir xatirə də cəmaat arasında gezir ki, buyurulur ki, bir gün ağa ki, məscidin binasını özünə atanda, orada dəvət eləyir ki, bu məscidin daşını, ilk daşını qoyan şəxs gərək elə bir adam olsun ki, o bir seçilsin insanlar arasında. Və deyilir ki, ağa təklif eləyir ki, sizin aranızda elə bir insan var ki, həddi buluğundan bu yana sübh namazını, vəxtini keçirməyib, həmən adam o daşı qoysun. Və bu daşı qoymağa, yəni şərəflənsin. Hamısı dayandı, orada ağa həmən daşı götürdü ki, bəli, özü ilk daşı ora qoydu. Dinə qarşı olan Sovet Komünist Hökumətinin dağılmasından sonra bu kəndin əhalisinin
ve alimlerinin səyi nəticəsində bu məscid yenidən bərpa olunmuşdu. Bu məscid yenidən bərpa olunduqda onun əvvəlki görünüşünün qorunub saxlanmasına diqqət yetirilmişdir. Məscidin əvvəllər mədrəsə kimi istifadə olunan hissələri yenidən mədrəsə kimi istifadəyə verilmişdir. Və hal-hazırda burada dini dərslər tədris olunur. Bu məsciddə son tamamlama işləri aparıldıqdan sonra o öz əzəmətini yenidən özünə qaytarır. Hər gün bu məscidin minarəsindən ucalan azan səsi möminləri, fərz əməlləri və ibadətlərini yerinə yetirməyə çağırır. Ağanın ilk əlini qoyardı dedi həmən o minbərin o əl üstünə. Hələ bir dənə deyərmiş ki, Aşura, Aşura, Aşura. Deyir, ağa minbərə çıxanı ecən, düşənə ecən, hamısı ağlar, deyir. Ayətullah Mir Əbdülqəni bu məscidi dini fəaliyyətlərinin, ilahi şüarlarının verildiyi, və Əhl-i Beyt məktəbinin öyrədildiyi mərkəzə çevirmişdi. O, cəmaatı da bu işləri görməyə dəvət edirdi. Buranın əhalisi də bir yol göstərən başçı kimi onun arxasıca gedirdilər. Ağanın Əhl-i Beyt ilə yaxınlığının işarələrindən olan bir söhbəti mən diqqətinizə çatdırmaq istəyirəm. Ümumiyyətlə, biz elə hamımız İmam Hüseyn aşığıyıq. Ağada bizdən çox güclü olub əsasıq. Deyilənlərə görə Kürdaxanı kəndində böyük bir alimin məclisində ağadan xaric evlə İmam Hüseyn haqqında mövzu eləsin. Ağa danışıb. Danışıb da nə olar? İmam Hüseyn aşığı olan insan İmam Hüseyndən danışanda yəqin ki burada ən qəddar adam da, ən taşırıqlı adam da ağlayar, deyə saxlaya bilməz özünü. Mən belə başa düşürəm. Ağa da belə bir məclisin iştirakçısı idi, yəni mövzunu o eləyirdi və işi o həddə çatır ki, ağa İmam Hüseyndən o qədər ürəklə danışır ki, ürəyi gedir, qəş eləyir. Beytin, xüsusilə də seyidlərin ağası Həzrət İmam Hüseyn əleyhissalamın vurğunu və məftunu idi. Həzrət Əba Əbdullahın əzadarlıq mərasimləri keçiriləndə o bu həzrətə olan böyük sevgisini biruzə verirdi. Onun yüksək mənəvi məqama sahib olmasına bir sübut da illərin keçməsinə baxmayaraq hal-hazırda da Əhl-i Beytin bayrağının Maştağanın Cümə Məscidinin günbəzində ehtişamla dalğalanmasıdır. Ağanın əşyalarından, qalan əşyalarından böyük oğlu Ağa Seyid Məmməd ağa da qalmışdı. Onun üzgünün üstündə möhür olub. O möhür indi Ağa Seyid Məmməd ağanın nəvəsi Kərbəla Hüseyn Əlidədir. Odur ki, o başqa bir şey üçün döyür, o elə yadigar dağadan bizə. Ağa, yəni, başqa bir şey, əsası, yəni, olub, o vaxt köhnə olub, qalmayıb. Kitabları qalıb, kitablarını elə məscidə uçurtulan idi, kitablarının əsərlərinin demək olar ki, 85-90% yandırılıb, məhv olunub hökumət tərəfindən. Ağa dini öz bildiyi kimi, elə Məhəmməd Peyğəmbərin, Ələy əleyhissəlamın, İmam Həsən, İmam Hüseyn, Fatimə Zəhran, Əhl-i Beytin xətti ilə təbliğ eləyirdi. Və əsərləri də elə ondan olduğuna görə, o vaxt çox bəzi adamların xoşuna gəlmədiyinə görə kitablar, əsərlər məhv olub gedib.
Əbdülqəni ağa ömrü boyu öz sərmayəsini əhaliyə xidmətə və onların ehtiyaclarının aradan qaldırılmasına sərf eləyib. Buranın əhalisi də onu özlərinə bir inanılmış və söykənə biləcəkləri bir şəxs hesab eləyiblər. Cəmaat bütün dünya və ahirətə aid olan məsələlərini onunla məsləhət məşvərət edib. Əxlaq söhbətinə qalanda, ağanın sağ vaxtında kətdə həcməcik. Demək olmaz ki, olmayıb, kənd böyük kətdə, amma ki, çox az miqdarda. Ağa özü bir kişiyə bir əsillə vurmayıb. Amma qəzəbli adam olub, hisli adam olub, sözün ölçüsü olub, bilib ki, hansı sözü harada danışarlardır deyərlər. Kəndin qoçuları onu ilə ürək eləyib söhbət eləməzdilər. Eləyərdilər ölçüsündə. Bu yüksək məqamlı seyid, ilahi alim, bir ömür arifanə ibadət və səmimi qəlblə etdiyi xidmətlərdən sonra 1913-cü ildə bu fani dünyaya əlvida deyir. Onun yüksək ruhu səmalara pərvaz edir. Onun pak vücudu özünün tikdirdiyi həmin məscidin həyətində torpağa tapşırılır. Ağanın burada dəfn olunmağının xüsusi bir tarixçisi var. Ağanın qəbri əvvəl burada olmayıb. Burada Ağıl babanın öz qəbri olub, məqbərənin içində. Mir Əbdülqəni ağanın burada dəfn olunmağı 36-cı ildə deməli, hökumət tərəfindən verilən əmrə əsasən məscidlər sökülməli idi. Yəni, o vaxt belə idi də, indi heç kimi təqsirkar bilməyək. O vaxt da gəldilər məscidi sökməyə. Ağanın öz pulu ilə özü tikdirdiyi məscidi, minarəni sökmək istədilər və ağa orada dəfn olunmuşdu. Məqbərəsi də orada idi. Elə bu kitabın üstündəki şəkildə o görsənir. Bax, bu ağanın tikdirdiyi məscid bu yanda qalıb. O düşməyib şəkilə. Minarə düşüb, bir də ağanın öz məqbərəsi. Yəni, belə deyəndə, mavzeley kimi belə, məqbərəsi. Bu ağa burada dəfn olunub. 36-cı ildə onu sökəndə kənd cəmatı xəbər tutub. O vaxt adamlar da möhkəm adamlar idilər. İndikilər kimi də ördü. Yəni, necə? Xəbərçilik yox idi, bir şey yox idi. Hökumət xəbər tuta bilmədi. Elə gecə ilə onu oradan çıxartdılar. İslam qanunlarına uyğun olaraq götürüb gəlib burada dəfn elədilər. İndiki dəfn olunduğu yerdə, bu qəbri olan yerdə. Maştağanın qədir bilən cəmatı onun məzarının məhv olmasından qorxduqları üçün məzarını gizlicə bu qəbristanlığa gətirib, onu böyük babalarının da dəfn edildiyi Həzrəti Aqil Baba qəbristanlığında torpağa tapşırırlar ki, bura həm də onun sevənlərin ziyarət etdiyi yer olsun. Onun məzarının yaxınlığında alim qardaşı Seyid Mühəmmədin qəbri və ziyarətgahdan kənarda onun gənc Seyidə qızının məqbərəsi yerləşir. Seyid Rəsul ağa vardı bizim kətdə, yüksək hafizəyə malikdir, düz ağadan yaşca kiçik idi. Onun dediyinə görə, danışdığına görə, mən kitabda bu barədə yazmışam, belə deyim. O deyir ki, gecə mən yuxuda gördüm ki, ağanın qəbri hazırdır. Gəldilər, dedilər ki, bəs belə bir şey var, ağanı oradan qəbirdən çıxartıb, belə yerdə, salamat yerdə dəfn eləmək lazımdır, qəbir qazımaq lazımdır, dedim, qazamayın. Ağanın qəbri hazırdır, mən yuxuda görmüşəm. Gəlib görürlər, bəli, qəbir hazırdır, üstündə böyük saldaş qoyublar. Elə orada da ağanı dəfn eləyiblər, indiki yerində.
cazibeleriyle yüksek megamlı seyyid ve büyük təqvalı alim Ayetullah Mir Abdülqənnin adı ebedi yaşayacaktır.